Dünyanın bir çox ölkələrində heyvanlar üçün tibb müəssisələri fəaliyyət göstərir. Burada onlar müalicə olunaraq ya təbiətə buraxılır, ya da sahiblərinə təhvil verilir. Bu təcrübə artıq ölkəmizdə də həyata keçiriləcək. Baytarlıq Elmi Tədqiqat İnstitutunun direktoru Siyalər Üstəmova deyir ki, hazırda klinikanın tikinti işləri davam etdirilir. Artıq avadanlıqlar sifariş olunubdur. Bizim klinikamızda deməli, qəbul şöbəsi, karantin, stasionar, UZI, rentgen, terapiya, xirurgiya, yəni biokimya laboratoriyası, bu kimi şöbələr fəaliyyət göstərəcək. Klinika ev heyvanları ilə yanaşı, kənd təsərrüfatı heyvanlarına da xidmət göstərəcək. Bundan başqa təcili tibbi yardıma ehtiyacı olan heyvanlar üçün həkim briqadalarda çalışacaq. İlkin tibbi yardım isə səyyar maşında həyata keçiriləcək. Bunun üçün vətəndaşlar klinikanın qaynar xəttinə zəng edib məlumat verməlidir. Bizə zəng gələndə artıq bu ilkin yardım briqada ilə birgə və bu ilkin səyyar ilkin yardım avtomobilində də tam şəkildə bütün avadanlıqlarla təchiz olunacaqdır. Portativ rentgen, portativ UZI, deməli analizatorlar mümkün olacaqsa yerində yardım göstərəcəklər, yox müdaxilə lazım olacaqdırsa onda təcili gətirəcəklər klinikaya. Yeniliklər isə bununla yekunlaşmır. Belə ki, klinika ilə yanaşı heyvanlar üçün otel də istifadəyə veriləcək. Uzaq səyahətə çıxmaq istəyən, lakin ev heyvanlarını özləri ilə apara bilməyənlər onları oteldə saxlaya biləcəklər. Onu da qeyd edək ki, klinikada çalışacaq həkimlər Rusiya və Türkiyədə təhsil alan yerli mütəxəssislər olacaq. Bəxtiyar Məcidli, Rahil Bəhluzadə, ATV Səhər.